Danışır Mahaçqala axşamınız xeyir olsun, hörmətli radio dinləyicilərimiz. Dağıstan Radiosu ilə Azərbaycan dilində xəbərlər buraxılışına başlayırıq. Mikrofon qarşısında jurnalist Firuzə Şərifova, rejissor pultu arxasında Minə xanım Mamayeva. Sentyabr ayının 10-da Rusiya Federasiyasının bir sıra subyektlərində olduğu kimi, Dağıstanda da vahid səsvermə günü çərçivəsində munisipal seçkilər keçirilib. Respublikanın Mərkəzi Seçki Komissiyasından verilən məlumata əsasən, regionda seçkilər gedişində bir ilə qanun pozuntularına yol verilməyib. Hal-hazırda səslər hesablanır və yaxın müddətlərdə son yekunlar məlum olacaq. Xatırladırıq ki, Dağıstanda vahid səsvermə günü 9 munisipal birlikdə və 5 da dairəsində yerli özünü idarə orqanlarına 17 seçki kampaniyası keçirilib, 5 da dairəsində 4, Kazbekov və Livaşa rayonlarının hər birində 3, Qunib, Kaytak, Kizilyurt, Kurax, Navalak, Hunzax və Sunta rayonlarının hər birində 1 kampaniya təmin edilib. Ümumilikdə seçkilərdə 22 min seçici iştirak edib. Bütün munisipal ərazilərdə nümayəndəli orqana deputat seçkiləri majoritar sistem üzrə aparılıb. Onların yekunları üzrə isə 122 mandat bölüşdürülməlidir. Dağıstan sentyabr ayının 11-15-i Həştərxan şəhərində keçirilən SELIAS 2017 10-cu Gənclər Forumunun iştirakçısıdır. Təşkilatçılar forum iştirakçıları üçün iqtisadiyyat, siyasət, vətənpərvərlik, yaradıcılıq, gənclər, media və ekologiya mövzuları üzrə maraqlı proqramlar hazırlamışlar. Qeyd etmək yerinə düşər ki, SELIAS geniş miqyaslı tədris layihəsidir. Hər il o, Cənub Federal Dairənin və Rusiyanın digər regionlarının, Xəzəryanı dövlətlərin, digər bir sıra xarici dost ölkələrin ən fəal gənclərini, gənclər və ictimai təşkilatların liderlərini öz ətrafına toplayır. Mahaçqalada əsası qoyulmuş Rusiya mənim tariximdir. Tarixi park muzeyin inşası oktyabr ayının birinə başa çatdırılmalıdır. Hal-hazırda muzeyin yerləşdiyi ərazi abadlaşdırılır. Müvafiq ərazidə böyük idman kompleksi də inşa edilir. Burada 6 idman zalı, idmançılar üçün mehmanxana, üzgüçülük hovuzu da istismara veriləcək. Bütövlükdə 15 hektar sahədə abadlıq işləri təmin olunmaqdadır. Cari ilin sonuna dək şəhər ətrafı qatarlarda tələbə və şagirdlər üçün 50%-li güzəşli biletlər müəyyən edilir. Müvafiq məlumat Respublikanın Nəqliyyat, Energetika və Rabitə Nazirliyindən daxil olub. Bunun üçün cari ilin əvvəllərində Nazirlik Şimali Qafqaz Şəhər Ətrafı Nəqliyyat Şirkəti Səhmdar Cəmiyyəti ilə müqavilə imzalayıb. Beləliklə, tədris dövründə yanvar ayının 1-dən iyun ayının 15-nədək, sentyabr ayının 1-dən dekabr ayının 31-nədək şəhər kənarı qatarlarda tələbə və şagirdlərə biletlər 50%-lik güzəşlə satılacaq. Cari ildən etibarən Respublikada hər il 1,5 min hektar sahədə yeni üzüm bağlarının salınacağı planlaşdırılır. 2020-ci ilə dək üzüm sahələri 28 hektara dək genişləndirilməlidir. Eləcə də aqrosənaye sektorunun əsasını təşkil edən toxumçuluğun, tingliyin inkişafı mütəxəssislərin xüsusi diqqət mərkəzində duracaq. Respublikanın Kənd Təsərrüfatı və Ərzaq Nazirliyində qeyd olunan məsələlər üzrə geniş müzakirələr keçirilir. Profilli nazirliyin, elmi müəssisələrin, ictimai təşkilatların, kənd təsərrüfatı müəssisələrinin nümayəndələri müvafiq vəziyyət üzrə mülahizələr yürüdürlər. Sahə naziri Kərimxan Abbasov isə tədbir iştirakçılarına müraciət edərək onları regionda damazlıq işinin, toxumçuluq və tinglik sahələrinin təmini çərçivəsində təkliflər hazırlamağa səsləyib. Sentyabr ayının 11-i bir sıra hadisələrlə də əlamətdardır. 1734-cü ildə Xosrixdə Nadir Şahın qoşunları ilə Qazigomuq xanı Surxay xanın dəstələri arasında vuruşma baş alır. 1997-ci ildə isə Mahaçqala dəmir yolu vağzalından Karlanyurt Kizlər yeni dəmir yol qolu vasitəsilə ilk Mahaçqala-Moskva qatarı yola salınıb.
2001-ci ildə Amerika Birləşmiş Ştatlarında törədilmiş 11 sentyabr terror aktlarından 16 il ötür. Bugün kişi, qadın və uşaqlar da daxil olmaqla 2977 nəfərin ölümü ilə nəticələnən faciə qurbanlarının xatirəsi anılıb. Xatırladırıq ki, 2011-ci ilin 11 sentyabrında Əl-Qaidə terror qruplaşmasından olan 19 terrorçu 4 sərnişin təyyarəsini ələ keçirərək onlardan ikisini Ümumdünya Ticarət Mərkəzinin qoşa binalarına, daha birini Pentagonun binasına yönləndirmişlər. Digər dördüncüsü isə Vaşinqton istiqamətində hərəkət etsə də, Pensilvaniya ştatının Shanksville şəhəri yaxınlığında qəzaya uğradı. Siz son xəbərlərə qulaq asın.